Şükürlər olsun ki biz bu gün Qarabağ azaddır deyirik. Nəhayət ki 30 ilin həsrətinə son qoyuldu. Qarabağ Azərbaycandır. Bəli, ölkəmiz bu şüarla bütün dünyanın diqqətində oldu. Şəhadatlı Azərbaycan ordusu bizim olanı bizə qaytardı. Zəfər tariximizin sevincinin həddi hüdudu gələ güyə sığmır. Qələbə çox qürur vericidir. Bu sevinclə yanaşı, xalqımızın elə bir yarası var ki, heç vaxt sağalmayacaq. Şəhidlərimiz və qəzilərimiz. Bu gün onların canın qanı bahasına yurdumuza qovuşduq. Azərbaycan əsgəri, nə yaxşı ki, xalqımızın sizin kimi mübarizləri var. Azərbaycan əsgəri olmasaydı, biz bu gün zəfər qələbəmizdən danışa bilməzdik. Onlar Cənnət Qarabağı bizlərə qaytarıb, özləri isə cənnətə qovuşdular. Vətən uğrunda şəhid olub, o ailə zirvəyə uçaldılar. Ali başkomandanın Qarabağ Azərbaycandır deməsi bir daha sübut etdi ki, xalq yurdu yaşadan Azərbaycan ordusuna güvənir. Qarabağ Azərbaycanıdır şüarı bu gün daha şövqlə səslənir. Çünki Cənnət Qarabağ öz əziz sahibinə qovuşdu. Bu gün Qarabağın üzü gülür. Çünki ona əziz olan insanların nəfəsi dəyər. Hər canlı bəşəriyyətin döyünən bir ürəyi var. Qarabağın da döyünən ürəyi Şuşadır. Şuşa şəhəri Xarəb bülbülün vətənidir. Bu torpaq o qədər əsrarəngizdir ki, yer küçəsinin heç bir iqliminin yetişdirə bilmədiyi Xarəb bülbül çiçəyini Şuşa torpağı yetişdirir. Bu gün xarı bülbül sevinir ki, Qarabağın sahibi əlindən gələni edəcək ki, bənzis olmuş, ruhu ölmüş yurdumuzun canına can gəlsin. Çiçəklənən, işığı Qarabağla cavanlığına qayıtsın. Axı Erməni vandaqlar onu vaxtından tez qocaqdılar. Şükürlər olsun ki, bu gün Qarabağ çiçəklənir. Biz də bunun şahidi oluruq. Gözəl günlər qarşımızdadır. İstiqvalarından didərgin düşən insanlarımız mütləq öz torpaqlarına qayıdacaqlar. Çox təəssüflər olsun ki, o torpaqlardan gələn insanların əksəriyyəti bu gün həyatda yoxdurlar. Onların yoxluğu acı olsa da, bu bir həqiqətdir. Onların əzizləri onlarsız doğma yurda qayıdacaqlar. Qarabağ Azərbaycandır. Buna heç bir millətin şübhəsi olmasın. 44 illik vətən müharibəmizdə Noyabr ayının Zəfər tariximizdə xüsusi yeri var. 10 Noyabrın 8-də Ali Baş Komandan İlham Əliyev şühanın azad edilməsi xəbərini xalqımıza verdi. Bu müjdəli xəbərlə hər il Noyabrın 8-i zəfər günümüz xalqımız tərəfindən rəsmə olaraq qeyd olunacaq. Mən bu gün xoşbəxtəm ki, zəfər tariximizin canlı şahidiyəm. 44 günün amban, həyəcanını, sevincini yaşamışam. 44 gün günlər ərzində xalqımız çox ağır günlər yaşadı. İgid oğulların acı xəbərləri hər kəsi çox sarsıtdı. Saxsız hesabsız şəhid cənazəsi gördük. Batanların yaradan çox hissəsini itirmiş qazilərimizi gördük. Biz bu zəfəri qazanmaq üçün çox canlar itirdik. Buna baxmayaraq Xalqımız qurulur öz şəhidlərini torpağa dəfn etdilər. Analar, atalar öz oğullarını vətənə qurban verdilər. Biz ümid edirik ki, və bu arzu ilə yaşayırıq ki, heç bir dünya xalqları müharibə görməsin. Xalqımız bir daha bu cür ağrı-acı yaşamasın. Analarımızın göz yaşı axmasın. Bu son olsun. İmzalanan üçtərəfli bəyanatla Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə son qoyuldu. Azərbaycan bayrağı Qarabağda dalğalandı. Bu gün şahid anası üç rəngli müqəddəs bayrağı sallayaraq cənnətdəki balasının qoxusunu alır. Bu gün sənin zəfər günündür. Başını dik tut, Azərbaycan